Azərbaycan Prezidenti İlham Əliyev sentyabrın 14-də Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvukları qəbul edərkən son geniş miqyaslı təxribatın məhz Ermənistan tərəfindən törədildiyini vurğulayıb. Yeni Sabah AS xəbər verir ki, ölkə başçısı buna görə bütün məsuliyyətin bilavasitə Ermənistanın siyasi hərbi rəhbərliyinin üzərinə düşdüyünü bildirib. Dövlət başçısı Azərbaycanın vəziyyətin sabitləşdirilməsi və gərginliyin aradan qaldırılması üçün zəruri addımlar atmasına baxmayaraq, əldə olunmuş atəşkəsin Ermənistan tərəfindən pozulmasının davam etdiyini söyləyib.